Tiyatro sazı vallahi 3 şeyle vuracak da. Ki göler mi zane? O adım bilmirəm bizdəki Cəlil Farizi. Bəli, bəli. Həmzə Yunus. Bəli, bəli, bəli. Daha kim vurur? O bizdə anahtarı bilmirəm. Ha, Kefizə sazdı da. Aferin beni akay, bas kahraman işte. Bəli, biz de Farsı bilmiyoruz, Türkçü danışırıq. Eybi yok. Kefizə sazdı da, abi da.